İrandan Azərbaycana növbəti xəyanət. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Bugün İran Azərbaycan tərəfinə rəsmi hərbi kanallar vasitəsilə Naxçıvana daha çox hərbi təchizat funksiyasını yerinə yetirən təyyarələrin uçuşuna qadağa qoyulduğunu çatdırıb. Konkret AZ xəbər verir ki, bu barədə APA hərbi dairələrdən məlumat əldə edib. Mənbə İranın Azərbaycana qarşı növbəti xəyanətinin Ermənistanın diktəsi ilə həyata keçirildiyini iddia edib. İran nəqliyyat tranzit məsələlərində Azərbaycan ərazisindən daha çox istifadə edir. Bu əsasən şimal-cənub nəqliyyat dəhlizi çərçivəsində həyata keçirilən daşımalarda özünü göstərir. İranın Azərbaycana növbəti dəfə zərbə vurmaq cəhdi Naxçıvandakı hərbi hissələrin təchizatına bir o qədər də təsir göstərməyəcək. Azərbaycan bu marşrutdan çox az istifadə edir və daha çox digər marşrutlar üzrə daşımalara üstünlük verir deyə mənbə bildirib. İranın ali rəhbərinin Azərbaycandakı nümayəndəsinin ofisi bağlandı. Bakıdakı Hüseyniyyə məscidi bağlanıb. Konkret AZ xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov deyib. O bildirib ki, paytaxtın bir neçə yerində son günlər COVID-19 virusunu yoluxanların sayı artıb. Bugün günorta saatlarında polis əməkdaşları və digər mütəxəssislərin iştirakı ilə ofisin yerləşdiyi Hüseyniyyə məscidinə baxış keçirilib və ibadət yerinin fəaliyyəti dayandırılıb. Hazırda orada epidemioloji xidmət tərəfindən müvafiq tədbirlər görülür. Qeyd edək ki, İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamineynin Azərbaycandakı nümayəndəsi Ocaq Necatın ofisi Hüseyniyyə məscidində yerləşir.